Əməkdar artist Coşqun Rəhimov açıqlamaları ilə diqqət çəkib. Olay yazır ki, sənətçi 21 yaşında evlənməyindən və ailə dəyərlərindən danışıb. O, bu barədə Astar TV-də Ülvira Qarayev ilə müsahibəsində bəhs edib. Oğlumun 28 yaşı var, evli deyil. İndiki dövrdə 21 yaş evlənmək üçün tezdir. Mən 21 yaşımda evlənmişəm. Çünki o dövrdə mənim 21 yaşımı bu dövrdə 30 yaşla uyğunlaşdırmaq olar. O dövrdə insanlar daha tez yetişirdi, ailə dəyərlərini bilirdi. İndi biraz qarışıqlıq baş verib, boşanmaların sayı nə qədər artıb. Çünki ailənin nə olduğunu bilmirlər. Bir-birini 3 il, 5 il istəyir, ailəyə gəldikdə başa salırsan ki, ailə başqa şeydir. Ailə sevmək deyil. Ailə odur ki, artıq sən onu yaxından tanıyırsan, hiss edirsən. Sən onu hər səhər, hər addımda görəcəksən. Bəzək düzək sevgidə qaldı. İndi böyüklər də dəstək vermir, yorulublar. Deyirlər ki, özləri bilər. Ya dəstəyi düz vermirlər, ya da başlarını bıraxırlar. İnsanın formalaşdığı ailə modeli var. Cavanlar indi ailəni formalaşdıra bilmirlər. Özüm hələ ayaq üstə dayana bilmirəmsə, sevirəm. Ya da qızı başqasına verirlər deyə xərç, borc yüklənim, evsiz, eşiksiz. Axırda da bir ildən sonra hər şeyi məhv edim deyə o söyləyib.